Salam əziz şagirdlər, abtrentlər, dəyərli izləyicilər. Bu gün mən sizə tarix fənnin üzrə hazırladığım ikinci sınağın izahını verməyə çalışacağam. Testimiz Azərbaycan tarixi üzrə, Atropatenə və Albaniya, ümumi tarix üzrə isə Qədim Yunanıstan, Makedoniya və Qədim Roma mövzuları əsasında tərtib edilmişdir. Qeyd etdiyim mövzuları oxumaqla siz ikinci sınağı rahat şəkildə işləyə bilərsiniz. Hər bir kəsə uğurlar. Başlayaq testlərin izahına. Test 1. Azərbaycanın eradan əvvəl 4-cü əsr tarixinə aiddir. A variantına baxaq. Romanın yürüşlərinə məruz qalması. Qeyd etdim ki, Azərbaycan Romanın yürüşlərinə eradan əvvəl 1-ci əsrdən başlayaraq məruz qalmışdır. A variantı yanlış variantdır. B variantına baxaq. Yeni dövlətlərin yaranması. E, doğru cavab B variantıdır. Ə, Azərbaycanın cənubunda Atropatena, şimalında isə Albaniya. Eradan əvvəl 4-cü əsrdən meydana gəlmişdir. Növbəti variantlara da baxaq. Fidal münasibətlərinin meydana gəlməsi. Ə, Azərbaycanda fidal münasibətləri 3-cü əsrdən başlayaraq meydana gəlmişdir. Media dövlətinin tərkibinə qatılması. Qısa məlumat verim. Ə çox güman ki, Xaçarsın dövründə Azərbaycanın cənub əraziləri Media dövlətinin tərkibinə qatılmışdır. Ə əziz şagirdlər, ona da qeyd etdim ki, mənbələrdə Azərbaycanın şimal torpaqlarının Mediaya tabe olması haqqında məlumatın olmaması həmin ərazilərin siyasi müstəqilliyini saxladığını göstərir ə y variantına baxaq. Urartu dövləti ilə müharibələrin aparılması. Urartu dövləti ilə müharibələr Manna dövlətinə aiddir. O da eradan əvvəl 8-ci əsra aiddir. Bir də cavab B variantı. Test 2. Daha əvvəl baş vermişdir. Deməli A variantına baxaq. Azərbaycan arasında İskit padşahlığının meydana gəlməsi. Azərbaycan arasında İskit padşahlığı ərədən əvvəl 7-ci əsrin 1-ci rübində meydana gəlmişdir. B variantına baxaq. Oavş döyüşünün baş verməsi. Oavş döyüşü ərədən əvvəl 716-cı illə təsadüf edir. Səhənd dağ yaxınlığında döyüş. Deməli, Manna dövləti ilə bağlıdır. Manna dövlətinin hökmdarı Aza Urartu məlli canişinlər tərəfindən e, öldürülmüşdür. C variantına baxaq. Atropatenə Valbaniya dövlətlərinin yaranması az öncə qeyd etdim, iradən əvvəl 4-cü əsr. E, Karra döyüşünün baş verməsi. Karra döyüşü iradən əvvəl 53-cü ildə baş vermişdir. E, Parfiya və Roma qoşunları arasında Parfiya qalib gəlmişdir. E C variantına baxaq. Kozisin e, Qanıx, yəni Alazan döyüşündə Romallara məğlub olması. Deməli bu döyüş Eratanavəl 65-ci ildə baş vermişdir. Daha əvvəl baş vermişdi. Burada B variantıdır. Bu döyüşün baş verməsi. Test 3-ə baxaq. Solun islahatına aid olanların müəyyən edin. Deməli, hörmətli şagirdlər, əziz abduriyentlər, burada bir neçə amilə diqqət yetirmək lazımdır. Bəzən e, testlərdə kolon islahatının mahiyyəti və nəticələri başlığı altında testlər düşür. E, o zaman e, bunlara diqqət yetirmək lazımdır. E, baxaq, mahiyyətinə baxaq. Deməli, kəndlilərin borcları ləğv edildi. Borca görə qul edilən afinalar azad edildi. Onların gələcəkdə də borca görə qul edilməsi qadağan edildi. Attika'nın yerli halısı olan bütün kişilər Afinada vətəndaşlıq hüququ aldılar. Bəzən nəticələri başlığı altında da testlər düşür, yəni bunlarda qeyd etmək olar. Aristokratlarla demos arasındakı gərginlik aradan qaldırıldı. Yuxarıda qeyd etdim az öncə, Attika'nın yerli halısı olan bütün kişilər Afinada vətəndaşlıq hüququ aldılar. Zaddacanların iqtisadi gücürəti sarsıldı və Afinada vətəndaşlıq, qanunçuluq və siyasi azadlıq prinsiplərinə əsaslanan tarixdə ilk demokratik dövlət quruldu. Bu da son islahatlarına aid olanlar, mahiyyəti və nəticələri idi. İndi isə cavablara baxaq yoxsullar zəruri torpaqla təmin edildi və onların vəsifə tutmalarına imkan yaradıldı. Az öncə qeyd etdim, zəruri torpaqla təmin edilmədi və vəsifə tutmalarına da imkan yaradılmadı. Kəndlilərin borcları ləğv edildi. 2. Borca görə qul edilən afinalar azad edildilər. 3. Zadəcanların iqtisadi gücü daha da artdı, xeyir zəiflədi. Atika'nın yerli əhalisi olan bütün kişilər vətəndaşlıq hüququ aldılar. Burada beşe də götürmək olar. Ümumi lücuz cavab 2 3 5. B variantı. Növbəti testə baxaq. Yunan Ellin mədəniyyətinin Atropatena mədəniyyətinə təsirini göstərir. A variantı Xocaldan tapılmış mumcuq. E, bunlar haqqında qısa məlumat verim. Deməli, Xocaldan tapılmış mumcuğun üzərində Miḫiyası ilə Aşur hökmdarı Adad-Nerarın adı yazılmışdır. Bu da Azərbaycanın Aşur ilə ticarət əlaqələrini sübut edir. A variantı ola bilməz. Qobustan kitabəsi. Qobustan kitabəsi Eramzın 1-ci əsrinə aid Roma imperatoru Oktavian Avgustun adına tərtib edilmiş kitabədir. Bu da Albanların Roma yasası ilə tanış olduğunu sübut edir. C variantına baxaq. Heraqlə məxsus Kerifto məbədi. Bəli, cavab burdadır. C variantıdır. E, deməli, Kerifto məbədi Yunan elin mədəniyyətinin Atropaten mədəniyyətinə təsirini daha aydın şəkildə sübut edir. Növbətə variantlara da nəzər salaq. Böyük Dəhnəkəndindən tapılmış və 2-ci əsr aid olan daş kitabə. Deməli, Romsun 2-ci əsr aid olan şəhərinin Böyük Dəhnəkəndində üzərində Yunan dilində tapılmış ə, daş kitabədir. Bu dalbanların da Yunan yazıları ilə tanış olduğunu göstərir. Eradan əvvəl 1-ci əsr aid Oktavian Avgustun adından tərtib edilmiş daş kitabə bu da B variantının davamıdır, yəni uyğunluqdur. Ümumi şdə cavab ə, C variantı Heraqlan məxsus Krifto məbədi. Növbəti testə baxaq. Qədim Romada respublika dövründə baş verməmişdir. Deməli, Roma ə, tarixi dövləşmə tarixi baxımından üç yerə bölünür. Padşahlıq dövrü, ə, respublika dövrü, imperiya dövrü. Padşahlıq dövrü eradan əvvəl 753-cü ildən 509-cu ilə qədər dövrü əhatə edir. Dur, yəni Roma şəhərinin salınmasından 509-cu ilə qədər olan müddəti əhatə edir. Respublika dövrü əradan əvvəl 509-cu ildən 27-ci ilə qədər davam edir. Əradan əvvəl imperiya dövrüdə əradan əvvəl 27-ci ildən Bizan məranın 395-ci ilə qədər olan müddəti əhatə edir. İndi isə cavablara baxaq. Deməli, Qıraq qardaşlarının torpaq islahatı, Qıraq qardaşları torpaq islahatını birinci, deməli, üzr istəyirəm, ikinci əsrin ikinci yarısında həyata keçirmişdir. Eradan əvvəl 133-cü ildə Tiber Qıraq və qayqıraq sə eradan əvvəl 123-cü ildə bu respublika dövrünə düşür. Makedoniya və Yunanistanın təbə edilməsi. Makedoniya və Yunanistan əradan əvvəl 146-cı ildə təbə edilmişdir. Spartakusyanın baş verməsi. Spartakusyanı əradan əvvəl 74-71-ci ilə aiddir. Yəni bu da respublika dövrünə aiddir. Qulların öldürülməsinin qadağan edilməsi. Deməli Romada qulların öldürülməsi bizim eramızın 2-ci əsrində qadağan edilmişdir. Bu da Adrianın dövrünə təsadüf edir. Cavab D variantıdır. E variantına da baxaq. Plebeylərin xal tribunu seçmək hüququ qazanmaları. Bu da eradan əvvəl 5-ci əsrin əvvəllərinə təsadüf edir. Deməli 5-də D variantı respublika dövründə deyil, imperiya dövründə e, reallaşdırılmışdır. 5-də cavab D variantı. 6-cı testdə baxaq. Kara döyüşünə aiddir. A variantı Eradan əvvəl 1-ci əsrin ikinci yarısında baş vermişdir. Kara döyüşü Eradan əvvəl 53-cü ildə baş vermişdir. Bu ıı, Eradan əvvəl 1-ci əsrin birinci yarısına düşür. A variantı səhv variantdır. Qərbi Roma imperiyasının məğlubiyyəti ilə nəticələnmişdir. Deməli, Qərbi Roma imperiyası yaradılıb 395-ci ildə bizim eramız. Ona görə də imperiya dövründə değildi. Ümumişdə Roma respublika dövründə bu döyüş baş vermişdir. Atropateniyanın yenidən müstəqil olmasına səbəb olmuşdur. Atropateniyanın yenidən müstəqil olmasına səbəb olan döyüş Maqneziya döyüşüdür. Bunun haqqında da məlumatınız artıq vardır. A variantı, B və C variantı səhv variantlardır. D variantına baxaq. Parfiya qoşunlarının qələbəsi ilə eçinləşmişdir. Bəli. Az öncə mən məlumat verdim. Parfiya qoşunları eradan əvvəl 53-cü ildə Krasın barçılıq etdiyi Roma qoşunlarına qalib gəlmişdir. E variantına da baxanda səhv variantdır. Cavab D variantı. Növbəti testə baxaq. Uyğunluğunu müəyyən edin. Afinə şəhər dövləti və Sparta şəhər dövləti idarəetmənin əsaslarının Likurq tərəfindən müəyyənləşdirilməsi bu Sparta şəhər dövlətinə aiddir. Salon islahatlarının həyata keçirilməsi bu Afinə şəhər dövlətinə aiddir. Periklın hakimiyyəti dövründə yoxsul vətəndaşların hüquqlarının artırılması bu Afinə şəhər dövlətinə aiddir. Ali hakimət orqanı olan 30 nəfərdən ibarət axsaqqallar şurasının təyin edilməsi bu Sparta şəhər dövlətinə aiddir. Drakon qanunlarının tərtib edilməsi bu da Afinə şəhər dövlətinə aiddir. E, cavab deməli 1 B, C və E, 2-də də A, D. Ümumष्टə cavab C variantıdır. 8-ci testə baxaq. Manna dövlətindən fərqli olaraq Atropatena dövləti Ə, Azərbaycanın cənubunda meydana gəlmişdir. A variantında ə, bu cür qeyd olunmuşdur. Ə, bu səhv variantdır. Çünki Manna və Atropaten hər ikisi Azərbaycanın cənub ərazilərində meydana gəlmişdir. B variantına baxaq. Media dövləti tərəfindən varlığına son qoyulmuşdur. Ə, media dövlət tərəfindən varlığına son qoyulan Manna dövlətidir. Atropatenlər varlığına isə eramızın 20-ci ilində Parfiya dövləti son qoymuşdur. B variantı da yanlış variantdır. Roma qoşunlarını məğlubətə uğratmışdır. Bəli, cavab C variantıdır, çünki Atropaten aradan əvvəl 36-cı ildə Fraspa döyüşündə Romaya qalib gəlir. Növbəti variantlara baxaq. Qarabların yurdunun ərazisində suqit etmişdir heç biri. İskit paçalıq ilə ittifaq e, ittifaqa girmişdir. Bu da Manna dövləti, Aşyerin dövrüdür. Ərədən əvvəl 7-ci əsrin 1-ci rübi. Cavab C variantı. Manna dövlətindən fərqli olaraq Atropatenə Roma qoşunlarını məğlubiyyətə uğratmışdır. Növbəti testə baxaq. Xronoloji ardıcıllığı müəyyən edin. Lullunun Manla da hakimətə gəlməsi, era dən əvvəl 716-cı il, Lullubi dövlət qurumunun meydana gəlməsi, era dən əvvəl 3-cü minilliyin 2-ci yarısı, Atropatena dövlətinin suqut etməsi, e, bizim İranın 20-ci il əlifə tərəfindən az öncə qeyd etdim. Fraspa döyüşünün baş verməsi, bunun da haqqında məlumat verdim, era dən əvvəl 36-cı il. Deməli, cavab 2 e, 1 4 3 A variantı. Yunan-İran müharibəsi dövründə baş verməmişdir. Bu da 10-cu testdədir. Deməli, hər bir kəsə məlumdur ki, Yunan-İran müharibələri ədədan əvvəl 500-cü ildən 449-cu ilə qədər olan müddəti əhatə edir və burada Marafon, Termopil, Salamin və Plataea döyüşləri baş vermişdir. İndi isə testə baxaq. Deməli, Termopil-dən Salamini çıxanda ə qalır burada 1 3 5. Oları mən izah edim. Xeroniya döyüşü yerədən əvvəl 338-ci ildə Makedoniya və Yunan şəhər dövlətləri arasında baş vermişdir. Qranik döyüşü yerədən əvvəl 334 Makedoniya və Əhəmlər dövləti arasında baş vermişdir. Maqnezya döyüşü yerədən əvvəl 190 Roma və Selefşlər dövlətinin qoşunları arasında. 1 3 5 Yunan-İran müharibəsi dövründə baş verməmişdir. Cavab C variantı. 11-ci testə baxaq. Makedoniyalı İskəndərin hakimiyyəti dövrünə aid deyil. Ə e, dəyərli izləyicilər, bu tipli testlər bəzən e, e, sınaqlarda qəbulda da düşür. Sadəcə burada e, diqqət etmək lazımdır başlığa. Deməli Makedon El İskəndərin hakimiyyət illərinə e, fikir verə. İlkincə eradan əvvəl 336-cı ildən 323-üncü ilə qədər hakimiyyətdə olmuşdur. İndi isə biz variantlara baxaq. Xeroneyə döyüşünün baş verməsi. Doğru cavab A variantı deyilir. Xeroneyə döyüşü eradan əvvəl 338-ci ildə baş vermişdir. Bu da İskəndərin atasının hakimiyyəti dövründə baş vermişdir, yəni 2-ci Filipin dövründə. Düzdür. Xeroneyə döyüşündə Makedon El İskəndər iştirak edib, amma hakimiyyəti dövründə bu döyüş baş verməmişdir. Ahmenid dövlətinin varlığına son qoyulması İskəndər ilə bağlıdır. 330-cu il da əradan əvvəl Misrin fəth edilməsi, əradan əvvəl 332, Fivsiyanın yatırılması, deməli, e, bunun da haqqında qısa məlumat verim. Deməli, İskəndər e, Misri fəth edəndən az sonra Fiv şəhərinin əhalisi Afinallarla ittifaqə girərək İskəndərə qarşı isyan qaldırddılar. Seçilmiş tərcümə hallar əsərinin müəllifə pul tarixin qeydlərinə görə İskəndərin əmri ilə Fivsiyanı yatırıldı və bu şəhər qarət olundu, yer üzündən silindi. Bu da Fivsiyanı haqqında qısa məlumatımdır. Hindistana yürüş təşkil edilməsi erədən əvvəl 327-ci ildir ki, bunun da haqqında məlumatsız vardır. Cavab A variantı. Xeroneya döyüşü İskəndərin hakimiyyət dövründə baş verməmişdir. Növbəti testə baxaq cədvəldəki hansı iki hadisənin yeri dəyişdirilsə, ə, xronoloji ardıcıllıq düzgün müəyyən edilər. Dəyərlı izləyicilər, hadisələrə baxsaq görərik ki, hamısı eradan əvvəlki dövrə aiddir. Ona görə də hadisələr yuxarıdan aşağıya doğru gəlir. İndi isə biz ə, bu hadisələrə baxaq, sonra müəyyən edək ki, hansı hadisələrin yeri dəyişdirilməlidir. Qavqamela döyüşünün baş verməsi, eradan əvvəl 331. Yunan şəhər dövlətlərinin azadlığına son qoyulması. <laughs> eradan əvvəl 338. E, Makedoniya ilə İskəndərin Hindistana yurş etməsi, eradan əvvəl 327. Lokul və Pompey'in Şərqə işğalçı yurşular təşkil etməsi, eradan əvvəl 1-ci əsrin 1-ci yarısı. Ariobarzanın Atropatenədə hakimətə gəlməsi, eradan əvvəl 20-ci il. Deməli, burada 2 ilə 1 yerləri dəyişilməlidir. Əgər siz bir vərəqdə qeyd etsəsiz bu hadisələri, görərsiniz ki, əvvəl 2 gəlir, sonra isə 1. Yəni əvvəl Xronoy döyüşü, Yunan şəhər dövlətlərinin azadlanması, son sonra Qavqamela. Deməli, 1-nı 2-nin yerinə dəyişsək, xronoloji ardıcılıq düzgün müəyyən edilmiş olacaqdır. 12-də cavab E variantı. Test 13. Qədim Misir və qədim Yunanıstan tarixi üçün oxşar cəhət. A variantı. Eradən əvvəl 6-cı əsrdə yerli sülalələrin hakimiyyətinə son qoyulması. Deməli, bu qədim Misirlə bağlıdır. Eradən əvvəl 6-cı əsrin ə e, ikinci yarısında həmanı hökmdar ikinci kambis e, Misirə hücum edərək e, qədim dəstillərdə var idi. Pelusiya döyüşündə Misir qoşunlarını məğlubiyyətə uğratdı və beləliklə burada yerli suallələrin hakimiyyətinə son qoyuldu. Roma imperiyası tərəfindən işğal edilmələri. Deməli, burada test çaşdırıcı qoyulmuşdur. Yəni əslində Qədim Misir və Qədim Yunanıstan işğal edilərkən Roma imperiya halında değildi, respublika dövründə işğal edilmişdir. Roma imperiyası yaralıb əradan əvvəl 27-ci ildə. Qədim Misir isə əradan əvvəl 30, Qədim Yunanıstan isə əradan əvvəl 146. Buna görə də B variantı doğru variant olmayacaqdır. Makedoniya dövlətinin hücumundan məruz qalması. Bəli, cavab C variantıdır. Çünki qədim Misirdə eradən əvvəl 332-ci ildə Makedoniya dövlətinin hücumundan məruz qalmışdır. Qədim Yunanıstan da eradən əvvəl 338 Xeroniya döyüşündə. D variantına və E variantına da baxsaq, yanlış variant görəcəyik. Çünki D variantı heç birinə aid deyil və dövlətçilik tarixinin üç dövrə bölünməsi Misirlə bağlıdır. Cavab C variantı. Növbəti testə baxaq. E, bu Atropatena dövlətinin hökmdarı Artabazan ilə bağlıdır. Deməli, dəyərlik izləyicilər, Fraspa döyüşündə Romallara qalib gəlmişdir. Bu Artabazdır. Atropatena dövlətinin əsasını qoymuşdur. Bu Atropatdır. Romalların köməklilə Ermənləri hakimiyyəti altına almışdır. Bu Ariobarzandır. Atropat elər sülaləsinin sonuncu hökmdarı olmuşdur. Bu Ariwastdır. Selefçi hökmdarı 3-cü Antioxdan aslı vəziyyətə düşmüşdür. Bu da arta bazandır. Deməli, cavabda 14-də cavab E variantıdır. Növbəti testə keçək. Qədim Yunanıstan Aralıq dənizi hövzəsində hakim dövlətə çevrildi. Deməli, hər birimiz e, Yunan-İran müharibələrini oxumuşuq, az öncə də onun haqqında məlumat verdim və e, Deməli, Yunanıstan İran Əhəmənlər dövləti üzərində qələbədən sonra Aralıq dənizi hövzəsində hakim dövlətə çevrildi. Cavab C variantı. 16-cı testə baxaq. Klasterə uyğun bəndi müəyyən edin. Əhəmlərin məğlubiyyətlə nəticələnmiş döyüşləri soruşur qranik döyüşü, is döyüşü. Təbii ki, qranik eradan əvvəl 334, is isə eradan əvvəl 330-cu ildə baş vermişdir. Bu da Makedoniyalı İskəndərlə Həmmənlərin qoşunları arasında baş vermişdir. Və buradan biz Həmmənlərin məğlubiyyəti ilə nəticələnən döyüşü tapaq. Termopil döyüşü. Bəli, cavab ə, deməli B variantındadır. Termopil döyüşü ərədən əvvəl 480 bu döyüşdə həmənlər Yunanlara qalib gəlmişdir. Ona görə də A-nı götürmək olmaz. B variantına baxaq. Platəya döyüşü ərədən əvvəl 479 bu döyüşdə Yunanlar həmənlər üzərində qələbə qazanmışdır. Növbəti döyüşlərə də baxsaq, o döyüşlərin e əhəmillərlə bağlılıq yoxdur. Onlar haqqında da məlumat verdim. Deməli, plateyə döyüşü əhəmillərin məğlubiyyəti ilə nəticələnmişdir. Cavab B variantı. 17-ci test. Albaniyanın eramızın ilk əsrləri tarixinə aiddir. Pompey-in yürüşünə məruz qalması. Qeyd edək ki, Pompey-in yürüşünə eramızdan əvvəl 1-ci əsrin 1-ci yarısında məruz qalmışdır. Bir saftdır. Su dərmanlarından istifadə edilməsi. Bəli, eramızın ilk əsrlərindən başlayaraq Albaniyada su dərmanlarından istifadə edilib. Alan tayfalarının yürüşənə məruz qalması. E, Dəyərliz izləyicilər, Alan tayfalarının yürüşünə 1-ci, 3-cü əsrlərdə məruz qalmışdır. Lakin 1-ci əsrdəki giriş daha böyük rüşey idi. Bu da e, 72-74-cü illərə təsadüf edir. E, və e, bu da 1-ci əsrin ikinci yarısına aiddir. Partfi tərəfində müstəqil immhdudlaşdırılması e, yoxdur. Cavab 2 3 B variantı. Növbəti test. Euler Venn diaqramında dövlətlərin müqayisə edin. Burada Atropatenə və Albaniya dövlətlərinin müqayisəsi nəzərdə tutulur. E, deməli, Roma qoşunlarını məğlub etmişdir. Deməli, Albaniyadan fərqli olaraq Atropatena bəli Roma qoşunları məğlubətə uğradıb, A1-ə aiddir. Alan tayfalarının yürüşünə məruz qalmışdır hər iki dövlət. Alan tayfalarının yürüşünə məruz qalıb. Selefkilər dövlətindən aslı vəziyyətə düşmüşdür. Biz az öncə qeyd etdik, Atropatena Artabazanın dövründə, Herodən əvvəl 223-cü ildə aslı vəziyyətə düşmüşdür. Azərbaycanın şimalında meydana gəlmişdir Albaniya arasında Kaspi və Kadusi tayfalar yaşaşırılmışdır. Bu da hər iki dövlətin arasında bu tayfalar yaşamışdır. Deməli, cavab 1-də A, C-də D, 3 isə B və E. A variantı. Növbəti 19-cu testə baxaq. Qədim Romada bazar meydanı adlanırdı. Aya baxaq. Agora. E, Agora Afinada bazar meydanıdır. A, yanlış variantdır. Kolizey, e, Kolizey kütləvi tamaşa üçün nəzərdə tutulmuş tikilidir. E, burada gladiator döyüşləri keçirilirdi. Amfora. E, deməli, amfora iki şaqlı qulpu və dar ağzı olan gil qabdır. Forum, e, forum deməli Romada bazar meydanıdır. Elə cavab. D variantıdır. Panteon da bütün tanrıların məbədi idi. Bu da Roma ilə bağlıdır. Deməli, Qədim Romada bazar meydanı forum. Cavab D variantı. 20-ci testə baxaq. Eradan əvvəl 3-cü minilliklərdə Avropada meydana gəlmiş ilk sinifli cəmiyyət və dövlətin arasını xəritədə müəyyən edin. Burada cavab 1-dir, çünki Kirit adası ə göstərdiyimiz ərazidə yerləşir. Qalan variantlara baxanda uyğunluq yoxdur. Deməli, ərədən əvvəl 3-cü minliklərdə Avropada meydana gəlmiş ilk sinifli cəmiyyət və dövlətin arası Krid adasına düşür. 20-də cavab A variantı. 21. Alan tayfalarına məxsus katakomba qəbirləri aşkar edilmişdir. Deməli, bu Mingətsevir və qəbələdir. Cavab C variantı. 22-ci testə baxaq. Əradan əvvəl 2-ci əsrdə Roma'nın əyalətinə çevrilmiş ərazilər. Deməli, burada Makedoniya, Yunanıstan və Karfagedir. Deməli, e, Pün müharibələri haqqında artıq məlumatımız vardır. E, köhnə dəstillərdə var idi Pün müharibələri haqqında. 3 dəfə pun müharibəsi baş verib. Yeni dəsillərdə sadəcə onun illəri artıq qalmışdır. Əradən əvvəl 264-cü ildən 149-a qədər. Karfagen Əradən əvvəl 149-cu ildə Roman əyalətinə çevrilmişdir. Makedoniya və Yunanıstan isə Əradən əvvəl 146-cı ildə. Misir Əradən əvvəl 30-du, İtaliyada Əradən əvvəl 3-cü əsrin 1-ci yarısında Roma tərəfindən işğal edilmişdir. Cavab 2, 3, 5, B variantı. Hörmətli şagirdlər, abituriyentlər, dəyərli izləyicilər, keçək açıq tipli test tapşırıqlarına. Xronoloji ardıcıllığını müəyyən edin. Doriy tayfalar tərəfindən Lakonika vilayətinin tutulması, Era-dan əvvəl 2-ci minillikdir və özlərini bu ərazini tutandan sonra özlərini Spartalılar adlandırdılar. Afinata ordu və donanmaya başçılıq edən strateqlərin seçilməyə başlanması, əradan əvvəl 6-cı əsrin sonlarından. Yunanıstanda ilk Olimpiya oyunlarının keçirilməyə başlanması, əradan əvvəl 776. Roma şəhərinə əsasının qoyulması, əradan əvvəl 753-cü ildir. Burada cavab 1, e, e, deməli 3, 4 e, və 2. Növbəti test 24. Lukul və Pompeyin Şərqə yürüşü nəticəsində. E, hər birimizə məlumdur ki, Lukul və Pompeyin Şərqə yürüşü nəticəsi, e, deməli, Atropatena Romadan aslı vəziyyətə düşsə də ondan təmaslı olmadı. 1. Albaniya və Iberiya ələ keçirildi. Xeyr, Albaniya və Iberiya ələ keçirilməmişdir və E, partiya dövlətinin varlığına son qıldı. Partiya dövlətinin varlığına da son qoyan Sasanilər olmuşdur. 224-cü ildə köhnə dəstliklər də var idi Suzyan döyüşü nəticəsində və bu döyüşdən sonra 226-cı ildə Sasanilər öz dövlətlərini yaradılar. Bir də Düzgün cavab Atropatenə müstəqilliyini qoruyub saxladı. Deməli, Lucull və Pompey iş yerədən əvvəl 1-ci əsrin 1-ci yarısına aiddir. Bu işin nəticələri də 1 və 4-dədir. Deməli 24-də cavab 1 və 4. 25-ci testə baxaq. Maqneziya dövrünün nəticələrinə aiddir. Deməli Maqneziya dövrü rədən əvvəl 190-cı ildə baş vermişdir. Burada selifçilər Romallar tərəfindən məğlub edildilər və Atropatena yenidən müstəqil oldu. Cavab 2 3. İrmantını testə baxaq. Roma memarlığına aid olanları müəyyən edin. Partenon məbədi, Partenon məbədi Yunanistan'a aiddir, ilahə Afinanın şərəfinə tikilmişdir. Panteon məbədi bütün tanrılar məbədi Roma ilə bağlıdır. Zəfər dağları da Roma ilə bağlıdır. Zikurat tipli məbədlər bu Şumerlərlə bağlıdır. 3, 5, 7 mərtəbəli pilləli məbədlər idi. E, yuxarı e, mərtəbəsindən də e, rəsəd xanə kimi istifadə edirdilər və kolizey amfiteatrı az öncə də onun haqqında məlumat verdim Roma ilə bağlıdır. Cavab 2 3 5. Növbəti testə baxaq, 27-ci testə baxaq. Deməli, uyğunluğunu müəyyən edin. Burada Atropat, Artabazan, e, Ariovast e, onlar aid olan xarakter xüsusiyyətləri biz götürməliyik. Deməli, selefcilərdən aslı vəziyyətə düşmüşdür. Burada Arta Bazan Atropatena dövlətinin əsasını qoymuşdur. Atropat Roma'nın köməkçiliyi ilə hakimiyyətə gəlmişdir. Ariobarzan Atropatilər sülaləsinin sonuncu hökmudarı idi. Ariovast Fraspa döyüşündə Roma qoşunlarını məğlub etmişdir Artabaz. Deməli, burada 1 B variantı, 2 A variantı, 3-də isə D variantıdır. Keçək situasiya tipli testlərə. Sizə təqdim olunmuş mətni diqqətlə oxuyun və burada verilmiş məlumatlardan istifadə edərək 28, 29 və 30-cu tapşırıqları yerinə yetirin. Mətnə oxuyaq. Ərədən əvvəl 2-ci əsrin sonunda Romada peşəkar muzlu ordunun formalaşması sərkədlərin siyasi nüfuzunun güclənməsinə və hakimiyyətin əhəmiyyətinin zəifləməsinə səbəb oldu. Spartakus isyanı respublika quruluşunun böhranını daha da kəskinləşdirdi. Bu isyan yatırıldıqdan sonra Romada hakimiyyət uğrunda mübarizə gücləndi. Mübarizə əsasən sərkərdələr, yəni Kras, Pompey və Yul Sezar arasında gedirdi testlərə baxaq 28-ci test. Tarixi biliklərinizə əsasən sərkərdələr arasında baş vermiş müharibənin necə səciyyələndiyini yazın. Deməli bu vətəndaş müharibəsi kimi səciyyələnir, hər birimizə məlumdur. Yəni Roma dairədən əvvəl 1-ci əsrdə vətəndaş müharibəsi baş vermişdir. Növbəti testə baxaq. 29. Tarixi biliklərinizə və mətna əsaslanaraq sərkərdələr arasındakı mübarizələrin Romanın hansı dövründə baş verdiyini müəyyən edin. Deməli, eradan əvvəl 1-ci əsrdə baş vermişdir. Deməli, Kras, Pompey və Yulius Sezar arasında bu da respublika dövrünə düşür. 30-cu test, sonuncu test. Mətna əsaslanaraq respublika quruluşunun böhranına səbəb olan amilləri qeyd edin. Deməli, hörmətli izləyicilər, bir neçə amil var idi ki, bunlar respublika quruşunun böhranına səbəb olmuşdur. Deməli, aqrar məsələlərinin kəskinləşməsi respublika quruşunun böhranının başlanğıcı olmuşdur. Spartakus isyanı isə bu böhranı daha da kəskinləşdirmişdir. Ümrüklükdə isə, deməli, eradan əvvəl 2-ci əsrin sonunda Romada peşəkar muzlu ordunun formalaşdırılmasına başlanılmışdı. Bu da sərcərdələrin siyasi nüfuzunun güclənməsinə, hakimiyyətin əhəmiyyətinin zəifləməsinə səbəb olmuşdur. Bütün bu amillər respublika quruluşunun böhranına səbəb olmuşdur. Hörmətli şagirdlər, abituriyentlər, dəyərli izləyicilər, bununla da biz ikinci sınağımızın izahını yekunlaşdırdıq. Çox sağ olun, dinlədiyiniz üçün təşəkkür edirəm.